araşdırmanın nəticəsini gözləyəcəyik. Müvafiq qərar qəbul olunub bizə veriləcək. Həmin qərardan yuxarı əgər bizi qani etməsə, yuxarı orqanlara şikayət verəcəyik. Olmasa məhkəməyə müraciət edəcəyik. Olmasa bütün instansiyaları keçir, son nəticə yenə Avropadır. Biz bütün prosesləri, bütün hüquqi addımları atacaq. Hara lazımdırsa müraciət olunacaq. Bütün məhkəmə instansiyalarını keçəcəyik. Əgər baxılmazsa, son nəticədə yenə də Avropa məhkəməsinə üz tutacaq. Bu sözləri Kanal 13 efirində yayımlanan Açıq Söz proqramında qonaq qismində çıxış edən vəkil Bəhruz Bayramov Kanal 13-ün Bakı ofisinin rəhbərinin ailə üzvlərinin yanında tanımadığı bir şəxs tərəfindən təhdid olunmasına münasibət bildirərkən deyib. Daha ətraflı video sujetdə. Hər şey qanunlarla idarə olmalıdır. Qanunlarla idarə olunmursa, belə biz cəmiyyətin gələcəyi çox təhlükəlidir. Hər şey qanun qarşısında olmalıdır, qanun qarşısında hamı bərabər olmalıdır. Konstitusiyada göstərilən o təsbit olunan normalar, insanın hüquq azadlıqlarına görə, peşə fəaliyyətinə görə, hamısı təmin olma, təmin olunmursa dəyişək olunur konstitusiyanı ki, bəli. Bugünləri onları yazanlar üçün ki, o yazıları yalan deyir. Niyə şəxs yalan danışır ki? Yaxşı yalan danışır. Siz götürün kameraları, subutlarınızı, bəli, əzorcuq yalan danışır. Belə bir hal baş verməyib. Yaxınlaşan şəxsi göstərin. Desin, deməmişəm. Bəli, peşə fəaliyyəti ilə bağlı, ümumiyyətlə, mənim də peşə fəaliyyəti, hər zaman hədə qorxular, təhdidlər olunur. Bəzən indi şəxsi münasibətlərimiz var, mən ad çəkmək istəmirəm. Düzdür, hədə qorxu ilə məndən heç bir hakimiyyət orqanı nümayəndəsi, ümumiyyətlə heç kəs danışa bilməz. Xahiş ediblər, verməsin, deyirəm, sözüm var, o onun peşə fəaliyyətidir. Gedin, sizin də fikrinizi bildirin. Dostunuzdur, xahiş elə o materialı verməsin, verib onu. Deyirəm ki, əgər mən onun peşə fəaliyyətinə, jurnalist fəaliyyətinə qarışa bilmərəm. Gedin, siz də fikrinizi bildirin, bildirmək hüququ. Gedin, fikir edin, təklif verin, məktub verin. Yəni, yenə deyirəm, o yazanları mən başa düşə bilmirəm. Zaman keçdikcə həmin şəxslər o yazırlar ki, yalan danışırlar. Nə qədər görmüşük, həmin sonra qanunsuzluqdan, qanundan da, qanunsuzluqlardan danışır. O qanunsuzluqlar özlərinin başına gəlir. Olmaz. Əgər biz normal cəmiyyət arzuluyuruqsa, qanunlarla idarə olmalı. Mənim gəldiyim fikir ondan ibarətdir ki, bəli, rəsmi ərzə olacaq. Ərzədən sonra biz, yəni, araşdırmanın nəticəsini gözləyəcəyik, müvafiq qərar qəbul olunub bizə veriləcək. Həmin qərardan yuxarı, əgər bizi qani etməsə, yuxarı orqanlara şikayət verəcəyik, olmasa məhkəməyə müraciət edəcəyik, olmasa bütün instansiyaları keçir, son nəticə yenə Avropa Məhkəməsindən müraciət edəcək. Amma ümumiyyətlə göstərilən hadisə indi detalı ilə dedim, mən ümumi demişdi, uşağa yaxınlaşıb baxmağı və bunun o sözü deməyi təhlükəli tendensiyadan xəbər verir. Yəni, bir növ uşağı da, yəni uşağın yanında hədələməyi təhlükəli bir tendensiya. Amma məqsəd nə olur? Onun motivi nədir bu cinayətin? Onu deyə bilmərəm. Yəni, onu istintaq orqanı, hüquq mühafizə orqanları araşdırmalıdır. Amma hər bir halda indi günləri jurnalist olsun, vəkil olsun, bizim əlimizdə nə var ki? Biz yalnız ictimailəşdiririk, bir də qanunun verdiyi çərçivədə mübarizəmizi aparırıq. Bizim başqa əlimizdə imkanlar yoxdur ki. Amma bu artıq neçənci dəfədir ki, mən hesab edirəm ki, bu artan sürətlə gedir və heç təhlükəli tendensiyadır. Nələr var? Yenə ehtimal edirəm, yəqin ki, hər hansı bir dəstə var, ona heç kəsin gücü çatmır və bu işləri görür.